Bizim nəsildə xanımlar çimərliyə getmir. Buna Ayurveda yayımlanan onun sirri proqramında çıxış edən müğənni Mətanət Əsədova deyib. Çimərliyə gedənlərə həsəd apardığını bildirən ifaçının sözlərinə görə o hər zaman bundan məhrum olub. Bizdə çimərliyə gedən olmayıb. Günəş şüası qəbul etməyə sağlamlıq üçün də faydalıdır. Amma mən bundan məhrum olmuşam. Həkimə gedəndə də mənə bildirildi ki, körpə uşaqda olan D vitamini məndə yoxdur. Ailəvi dostum var. Bir dəfə zəng edib dedi ki, çimərlik geyimlərini götür dənizə gedək. Dedim, axı mənim çimərlik geyimim yoxdur. Allah haqqı yoxumdur. Mən indiyədək xaricə də gedib dincəlməmişəm.